Qərbi Azərbaycan icması bir qrup fransız deputatın qərəzli müraciətini kəskin şəkildə qınayıb. Qeyd olunur ki, bir qrup fransız deputatın Azərbaycana qarşı düşmənçiliyə çağıran, beynəlxalq hüquqa həqarət olan qərəzli müraciəti Fransa cəmiyyətində tüğyan edən irqçiliyin, islamofobiyanın və azərbaycanofobiyanın bariz göstəricisidir. Fransa deputatlarının da iddia elədiyi kimi bu etnik təmizləmə, onların dili ilə desək, dırnaq arası işlədiblər bu ifadəni, etnik təmizləmə öz 30 illik işğaldan öz ərazilərini azad edən və Azərbaycanın Qarabağ bölgəsindəki ermənilərin reinteqrasiyası üçün səylər göstərən Azərbaycana qarşı deyil, öz ərazisindən, indiki ərazisindən Qərbi Azərbaycanlıları qovmuş, çıxarmış Ermənistana müraciətdə istifadə olunmalıdır. Fransanın ciddi cəhdlə müdafiə etməyə çalışdığı o həmin missiya, Avropa İttifaqının missiyası, onu da xatırlatmaq istəyirik ki, məhz Qərbi Azərbaycanlıların çıxarıldığı ərazilərdə fəaliyyət göstərir.